Dostlar, bu arada videoya keçməmişdən əvvəl onu deyim ki, bu videoda çox olmasa da bir iki səhnədə səs kəsintiləri var. Amma ki sadəcə bu videoluq problemdir. Yəni gələn videodan belə bir şey olmayacaq yəni. İndi videoya keçək. Düşünürüm ki, belə daha yaxşıdır, olmaq istəməzdim. Bir günlük qarşısında olsan nə yeyərsən? İçəyim bütün gücə elə bir ki özüm gəzərəm. Bəlkə də Gəl başla. Sən zə ged oradan. Onu çək. Onu çək. Bir saniyə. Gördüyüm ən qorxunc şey ola bilər bu. elə bir ki bütün gecə özüm gəzərdim. Elə də çox şey də eləyəm, amma bu ən böyük mənim arzumdur. Bir günlük qarşı cins olsaydım, birinci baxardım. Sonra baxardım da bir şey eləyərdim özümə. Bir günlük qarşısında olsaydın nə yeyərdin? Bunu nə qədər adam görəcək təxminən? Çox yox, Mərtəmə, çox deyil. Qız asıqlama. Özüm kimi birini tapıb yatmaq istəyərdim. Özünü yatırdın yəni deyəsən. Əla, səmin cavab. Deməli, qarşı, daha doğrusu oğlan olsam nə olardı? Azərbaycanın bəzi mentalitetinə görə oğlan olsaq hamımızın fikridir ki, gəzəyi tozaq, gecəyə kimi falan filan, yəni o qızla, bu qızla. Çünki istər-istəməz Azərbaycanda biraz o daha normal qəbul edilən bir şeydir, amma yəni bu qədər. Cavab vermədin, sən Cavab vermədim, nə edərdim? Okey, mən oğlan olsam, birincisi çoxlu oğlan dostum olardı. Çox gəzərdim, yəni çünki oğlan dostluğu qız dostluğundan daha biraz ayrı bir şeydir və çox oğlan iş. Okey, bir dəqiqə. Yağdan deyirsən ki, qızlarla gəzirəm deyəsən bayaqdan. İndi nə oldu? İndi ki, planetkaya bağlı ki, oğlan olsan əslində həyatda oğlan olmaq çox çətindir. Okey, bu indi heç nə fikirləşə bilmirəm. Bir gün nəzərdə tutulur yoxsa bütün qızlara podxod eləyərdim. Qəşəng gedib stylish bir paltar geyinərdim. Altımda maşın olsaydı bütün klublara gedərdim. Yəni çünki heç bir oğlanlara ilişən yoxdur, onsuz qızlara ilişirlər. Bir günlük qarşısınsa nə yeyərsən? Qarşı cinsən? Sən harama baxarsan? Mən yox sən. Harama baxaram qarşı cins? Yox, qarşısınsa olsa nə yeyərsən yəni? Qarşı cins olsam nə yeyərəm? Özüm bir səndən nə yeyərəm? Əstağfurullah, gedək işinə çox. Abi, bir günlük qarşısınsa olsaydın nə yeyərdin? Atval verərdim. Hə. Sən nə və özümə? Mən yaxınlaşmazdım, amma problem ondadır. Geçək, Allah olsun. Bir insan, bir günlük qarşısınsan, nə yeyərsən? Qarşı cinssən bir günlük. Heç nə. Bir günlük qarşı cinsən nə eləyərdin? Yəqin ki normal həyatımı yaşayardım oğlan kimi, yəni normal da elə özüm olardım oğlan kimi. Alırsan 07 düşürsən şəhərin canına. Nivana. Bir günlük qarşı cinsdə olsam, yəqin ki bunun məndə dəyişəcəyi tək şey olan cinsiyyətimi dəyişmək olar. Yəni ki, indi necəyəmsə o vaxt da elə olaram. Yəni ki, dəyişəcək böyle bir şey olmazdı. Cins... Törkallah. Ya da ki elə eləcəyimi gedərdim, nə bileyim, verərdim də yəqin ki. Mən bir günlük qarşı cins olsam belə deyim də, yəni namuslu ailə həyatı məncə. Yəni çünki cəmiyyətimiz və insanlarımız arasında. Hə? Yox, da o yox. Hə də yəni çalışaram ki, yaxşı olum. Pis yola düşməyim. Çətin olar 24 saat, amma yenə də çalışaram. Bir günlük qarşı cins olsam, dediyim kimi Nasiriyam'a bağlı. Əgər çox gözəl bir Nasiriyam olsa, təbii ki, qızları xoşbəxt eləyərəm. Çünki bu çox gözəl bir şeydir. Nasiriyam sıfır olsa gedib hamıyla dalaşaram. Bu tam dəqiq bir şeydir. Qaqalara sataşaram ən birinci növbədə. Bəli, borculuq eləyərəm, təbii ki. Əgər bir günlük qarşı cins olsanız nə edərdiniz? Bir günlük qarşı cins olsam yəqin ki sərbəstliyə daha düşkün olardım. Yəni qızları kısıtlayırlar bir müddətdir. Amma o qarşı cins olduqda rahatlıqla səhərdən axşama kimi istədiyin hər şeyi rahatlıqla etmək mümkün olur. Adınız nə oldu? İsa. Misal, bir günlük əgər qarşı cins olsaydınız nə edərdiniz? Yəqin ki, öz cinsimlə də əlaqəyə girərdim, yəni maraq üçün. İsa xəyallara daldı. Amma əvvəl zənci ilə. Mənim aləmdə elədir. Bir günlük qarşınız olsaydım, öz dostlarıma verərdim yazıqların dayı sağ əli. Çox düşüb ölürlər yazıqlar. Verərdim onlara. Qarşısınsa olsaydın nə yeyərdin? Bəzi, yəni yaxşı oğlanlardan iraq, bəzi oğlanlar kimi qızları aldatmazdım. Yəni bir günlük də olsa qəlbdən sevərdim. Sanki bununla bağlı sənin bir keçmişin var sanki mənə gəldi. Nəsə demək istəyirsən? Özünə demişəm onun, amma yenə də deyirəm. Zaten adı üstündədir şərəfsiz. Hər kəs tanıyır, tanımayanlar da tanısın yəni. Kim idi o? Səbuhi. Buranın səviyyə salma. Bir günlük də olsa ən azından bir əskər olardım ki, əskər də olardım ya da bir idmançı da olmaq həqiqətən gözəl bir şeydir. O qədər ölkələrin arasında bayrağın qalxırsa və himn səslənirsə, həqiqətən bir qürur verici bir hissdir. Düşünürəm, Azərbaycan bayrağı və arxada da düşmən bayrağı var və Azərbaycan himni səslənir və düşmən də buna qulaq asmaqdan başqa bir çarəsi də yoxdur.
Bir günlük qarşı cins olsam, şəhər yandaram, oğlanlara yaxınlaşaram, ünsiyyət quraram, cins əlaqəyə girəm, belə.